Sopo, çok sağ ol Sogop. Sogop. Bir de bu adları düzə belli oxuya bilmədim demək. Mənim Azərbaycan dilim müəllimim bir əllə versinlər konfet. O kadar oğlan pərəst idi ki, bütün günü fikri zikri ərdə idi, keçdiyi dərs də bu oldu da mənə. Hə. Cavan bir dənə qız idi, bomboş idi o özü də. Gic-gic ancaq gəlib yazışırdı da telefonla. Onun da vaxtları var idi. Ona görə Azərbaycanca oxuya bilmirəm demək. Ona görə bu məktəblərə xahiş edirəm. Əli Əsən koca arvatları qoyun, onlar da şey dərs keçsinlər. Ölürəm ləman. Quran andırsanız duyduq idi. Quran'a pişir zikir ərə getmək idi. Deməli bu ərə getdi, müəlliməmiz idi. Başladı mən ərə gedirəm. Mənə alacaqsınız, mənə alacaqsınız, mənə hədiyyə alacaqsınız. Biz də 7-də zadda oxuyuruq. Təzə qızışan, qımışan vaxtlarımız. Qulaq as. Qızışmışıq, göy bizdən padruqa kibidir. Axırda bizdən qəşəng istifadə elədi. Hədiyyə aldırdı bizə. Sən nişanlanmışsın, biz nişanlanmamışıq ki. Bizə hədiyyə aldırdı. Nə birimizə duxu, birimizə gül, birimizə nə bilmə. Hər nişanlanmışsın, nişanlanmışsın, gözümüz aydın. Opşub bacı ölsün. Sən demə ikinci dəfə gedirmiş. Cızdağım çıxdı partladım da inanırsan. Cızdağım çıxdı partladım. Qurana and olsun. Mən ərə gedəndə onu axtardım. Burada qalırdı bayılda. Toyuma çağırım ki, baxma da nişanla hədiyə almışam. Tapmadım ki. Yoxa çıxmışdı, tapmadım.